Salam Xoşqədəm xanım. Mən Abdullayeva Türkan atası qızı 1900 bilmirəm neçənci ildə fevralın 31 anadan olmuşam. Mən qohumlarımın əlindən televizora çıxa bilmədiyimə görə sizə belə video ilə müraciət edirəm. Xahiş edirəm Xoşqədəm xanıma kömək eləyəsiniz. Yox, sizə başa düşməyin, qohumlarımızla da axtarmıram. Nə də atam axtarmıram, atam yanımdadır, anam da yanımdadır, çox şükür. Mən qohumlarımı itirmək istəyirəm. Xoşqədəm xanım. Bütün qohumlarımı itirmək istəyirəm. İstəyirəm ki, mənim heç bir qohumum olmasın. Onları axtarıb tapa bilməyim. İtirim hamısını, heç birinə xəbərim olmasın. Xoşqədəm xanım. Çünki mən bütün qohumların əlində da boğaza yığmışam.